Azərbaycan Prezidentinin açıqlamasından aydın olur ki, Ermənistan tərəfi Almatı bəyannaməsi əsasında müqavilə imzalamağa hazırdır ki, eyni gündə və bu açıqlama Ermənistanın baş nazirindən də gəldi ki, Soçi və Praqa görüşündə biz əslində razılıq əldə etmişik. Bu iki açıqlamanı və eyni gündə verilən açıqlamanı biz müsbət hesab edə bilərikmi? Yəni bu artıq sülh müqaviləsinin başlanıcı qəbul edilə bilərmi? Qısa bir aydınlıq gətirək buna. Sağ olun. Kısa bir aydınlığı aslında mən Paşinyan neden böyle bir çıkışla başladı ve hürmetli prezident nece cevap verdi ondan da danışaq. Çünkü çok kısa icazə verirsiniz. Bildiğiniz gibi ermeniler hadiselerin tarixi köklerinden danışmağı, gondarma tarixinden danışmağı çok sevirler. Ama Qafqaz, yani Cənubi Qafqaza geldiğinde aslında ermenilerin uydurma bir tarix veya tarix uydurma şansları yoktur. 1918-ci ilə baktığınızda, yani Rusya İmparatorluğu dağıldıktan sonra Kafkasya'da kurulan Kafkasya Seymi de bir müddet sonra dağıldığında, yani 26 May 1918'de Gürcistan ayrılıp ayrı bir devlet olarak bağımsızlığını ilan ettiğinde Ermenistan devleti, aslında bugünkü daha sonra Sovet Respublikası olan Ermenistan Respublikası, Azerbaycan'ın bağımsızlık ilanını gözlemeye mecbur kaldı. 28'inde Azerbaycan Respublikası bağımsızlığını ilan ettikten sonra Ermenistan Respublikası aslında Tiflis'te bağımsızlığını ilan etti. Çünkü o tarihlerde Ermenistan'ın bölgede ne torpağı var ne payitahtı var. Ve Azerbaycan Şurası'na, Milli Şurası'na başvurarak hayal ettiler ki Osmanlı meselesi hallolunca kadar İrevan mahallını Ermenistan'ın siyasi merkezi gibi Ermenistan'a versinler. Ve ondan sonra da bilirsiniz ki o 9500 kilometre kvadrat kilometreydi o zaman verilen torpaklar. Arkasından Zengezur, Göyce ve 29.8'e 1000 kvadrat kilometre çıktı. Bugün Paşinyan onu bilir ki bu torpaklarda eğer tarif gündeme getirilecekse Azerbaycan'ın hak iddia etmesi gündeme gelecek. O nedenle de Paşinyan deyir ki Azerbaycan indiki Ermenistan'ın yani 1991'deki serhatlerini mutlak tanısın. Tamam, Azerbaycan'ın başka devletlerin ülkesinde veya zamanında verilmiş olsa da gözü yoktur. Ama o zaman Paşinyan'ın özünün dediği gibi Azerbaycan'ın torpak bütünlüğünü ve serhatlerinin tokunulmasını da sadece kabul etmesi gerekmir. Almata deklarasyonunda olduğu gibi veya 91'de olduğu gibi o zaman açıkça prezidentin de söylediği gibi onu da ifade etmelidir ki Qarabağ Azerbaycan'ın tərkib hissəsidir ve Azerbaycan'ın daxili məsələsidir. Bu Ermenistan'ı maraqlandırmır veya beynəlxalq normalara göre həll olması bir məsələ deyildir. Azerbaycan'ın daxili bir məsələsidir. Bu nüansa mən istəyirəm. Buna bir müdaxilə eləmək istəyirəm. Bugün məsələn Paşinyanın açıqlamasında var ki, Madrid prinsiplərinə əsasən Qarabağın müqəddəratı təyin olunarkən Azərbaycanla danışılmalıdır deyə. Mən də onu demək istəyirəm. Bir nüansa diqqət eləmək lazımdır ki, Paşinyan bir tərəfdən sərhədlərin toxunulmazlığını qəbul edərkən elə bir ki, el altdan da Qarabağın məsələsi də beynəlxalq normalara görə təyin olunsun. Bu Ermənistanın hüququ veya Ermenistan söyleyebileceği bir şey değildir. Bu Azerbaycan'ın daxili bir meselesidir. Azerbaycan'ın Qarabağ mövzusunda necə rol alacağı Azerbaycan'ın daxili iç meselesidir. Biz Paşinyanın açıqlamalarına keçəcəyik. Məhz Azərbaycan prezidentinin açıqlamalarına necə bir apava sezdik? Bəli. Azərbaycan tərəfi bəllidir ki, sülhə hazırdır. Bunu hər dəfə vurğuluyor, amma vurğuladığı məqam var ki, Ermənistan da artıq bizimlə görünür ki, eyni istiqamətdədir. Bəli, hörmətli prezident zaten onu dedi ki, son iki ildə böyük zikzaklar olmasına rağmen ki, zikzakları gördük, həqiqətən də zikzakları gördük. Əslində artıq bizimlə eyni nöqtəyə gəldilər. Yəni, sərhədlərin toxunulmazlığı və ölkə bütünlüyünün qəbul edilməsi. Amma onu da vurguladı ki, hörmətli prezident, əgər A deyirsinizsə, B-yi də deməlisiniz. Yəni, əgər Azərbaycan ölkə bütünlüyünü qəbul, sərhədlərin toxunulmazlığını da qəbul edirsinizsə, dediği gibi hürmetli prezidentin, o zaman demelisiniz ki Qarabağ Azerbaycan'ın tərkib hissəsidir ve bu Azerbaycan'ın daxili meselesidir. Cümlesini de Paşinyan'dan açıkça veya Ermenistan tarafından açıkça eşitmeliyiz, eşitmek de istemeliyiz. Ona göre de Cənab Prezident düzgün olarak dedi ki, revanşistler eğer yine de başkaldırırsa, o zaman o yollanda meselenin həlli için gerekli tedbirlere biz hazır. Yani biz iki yıldır sülh müqaviləsi için bugün Paşinyan'ın bugün dediğini biz iki yıldır deyirik. Ama eğer bunun arkasında gizli bir, mekirli bir plan da varsa ki bu sərhədlərin toxunulmazlığını kabul edelim ama Qarabağ meselesinde beynəlxalq arenada həll edelim. Yani revanşist bir
tedbirlere girecekseniz de biz onu da halleleme hazırız. Bu manada doğru bir cevap olduğunu düşünüyorum.